Mən Kifayət Qasımovam, judo üzrə 2 dəfə Avropa çempionu idmançının mətbəxində. İnşallah bugün kəlbəcərlilərin ən sevdiyi yeməyi sizin üçün hazırlayacağım. Çəpişətidir. Yəni kəlbəcərlilərin ən sevdiyi yemək çəpişətidir sarımsaq qatıqla. Onu necə hazırlanmasını deyəcəm. Bir də kində kəlbəcərlilər ən sevdiyi bir də kətədir. Göy kətəsi. Onların, o göylərin adı qırpığım. Əslində belə çox yerlərdə yolotu deyirlər. Bizim Kəlbəcər cəmaatı ona qırpığım deyir. Qırpığımla cincilim kətəsi. Yəni ən sevdikləri, sevdiyimiz yeməklərdən də biri odur. Yəni sevimli qonaqlarımız gələndə əsas o yeməklər hazırlanır bizdə. Bunun üçün bizə lazım olan ərzaqlar əsas çəpişəti olacaq. Soğan. Bir də kində sarımsaq. Sarımsağı əzib qatıqla qarışdıracaq. Sarımsaq qatıq. ...11 yaşımdan judo idman növü ilə məşğulam. Yəni, Kəlbəcərdən məcburi köçkün düşəndən bəri... ...hardasa 93-cü ildə Kəlbəcər işğal olundu. Ondan bir neçə il sonra mən judo idman növü ilə məşğul oldum. Yəni, nailiyyətlərim də çox yüksək nailiyyətlər əldə elədim. Yəni, bilmirəm, Kəlbəcərlər bizdə ümumiyyətlə gendə hamı çox güclüdür. Mən elə idmana gəlməmişdən də qabaq oğlanlarla güləşirdim, yıxırdım oğlanları. Uşaqlıqdan bəli, həvəsim olub sözün düzü. Sonra nəyim, qismət olub, yəqin çox idman növünü seçmişəm. Yəni, çox da sevinirəm ki, çox idman növünə getmişəm. Azərbaycan bayrağını başqa ölkələrdə dalğalandırmışam, Azərbaycan himnini səsləndirmişəm. O, böyük qürur verici bir hissdir. Yəni, ona görə çox sevinirəm. İlk dəfə Bakıda başladım, sonra elə oldu ki, Rusiyaya getdim. Bir haradasa 3-4 il Rusiyada mən məşq elədim, orada Rusiya çempionu oldum. Amma rusların heç bayrağını qaldırmaq istəmirdim, heç həvəsim də yox idi. Elə oldu ki, təzədən qayıtdım Azərbaycana, yəni Azərbaycanla çıxış etdim. Hərə özlərinə məxsus mətbəx var, amma ən gözəl mətbəx, ən gözəl yeməklər məncə Azərbaycanın yeməkləridir, mən belə düşünürəm. Sonra soğanı tökürəm, ondan sonra yağı. Mən Rusiyanın yeməklərini heç sevmirəm, bir dənə borşlarını sevirəm və salam. Başqa digər ölkələrdə mən çox olmuşam, yəni demək olar bütün ölkələrdə olmuşam. Yəni elə 11 yaşımdan idmanla məşğul olana nəticə verənlər, 98-ci ildə mən Avropa ikincisi oldum, 99-cu ildə Avropa birincisi oldum. Yəni ondan sonra ancaq biz elə mənim günüm heç demək olar evdə keçməyibdir.
ancaq yarışlar, təlim, məşqlər. Yəni həftələrin, aylarla biz başqa ölkələrdə olurduq. Yaxşı idi, pis deyildi. Hərəsinin özünə məxsus yaxşı yeməkləri var idi. Bir dənə, yəni Kitayda heç sevmədim Kitay mətbəxini. Onlarda nəsə çətinlik çəkirdi, orada təlim məşqdə olanda. Kəlbəcərdə doğulmuşam, düzdür, uşaq vaxt, elə bil, hardasa mənim 7-8 yaşım var idi torpaqlarımız işğal olunanda. O qədər də çox bir xan, yəni yadda qalan olmayıb, amma bəzi şeylər yadımda idi ki, oralar doğrudan da çox gözəl idi. Yayda elə bil, bizdə yaylaq deyirdilər, dağa köçürdü 3 aylıq, yəni dağlarda çox gözəl. Necə demək, elə bir cənnət idi, oralar çox gözəl idi, bəzi bax xatıralar ubalıqdı. Sonra, yəni doğrudan da Kəlbəcər torpaqlarım çox zəngindi. Adi heç meşələrdə qoz, fındıq, meyvələr o qədər idi ki, elə qoz, fındığı heç meşoklarla yığırdılar, qutarmırdı. Yəni, elə bir zənginlik idi. Həmişə arzulanmışam, özü də həmişə də inanırdım ki, inşallah torpaqlarımızı alınacaq. Heç vaxt, yəni, inamım bitməmişdi, həmişə inanmışam. Doğrudan da mən də həmişə ermənilərdən qisas almaq istəmişəm. Mən də öz sənədimlə onlardan qisasımı almışam, belə demək olar. Düzdür, erməni idmançıları, qızlar o qədər də güclü deyildi. Yəni, mən neçə illərdə güləşmişəm, uyumu 2 dəfə onlarla qarşılaşmışam. İkisində də çox şükür ki, qalib olmuşam. Yəni, onları ilə günə qoymuşam ki, heç... Bir xal da verməmişəm onlara. Bir dəfə Gürcistanda olub, bir dəfə də İranda. Yəni, şükür Allah göz uzmamışam onlara. Onlarla güləşəndə bilmirəm. O qədər onlara qarşı nifrət hissim çox idi ki. Doğrudan da mənim nifrət hissim hədsiz çoxdur. Bəlkə də mən o şeyləri canlı görmüşəm. Doğrudan da 93-cü ildə çox şey mənim gözümün qabağındadır. Biz necə qaçmışıq, necə bizim yaşlılarımız, uşaqlarımız necə orada... Qırılıblar, necə onlara işgəncə veriblər, yəni heç vaxt, 30 il nədir, 100 ildə keçsə, yəni heç vaxt mən onların dəhşətini unutmaram. Tək mən yox, məncə bütün Azərbaycan xalqı, yəni heç vaxt erməniləri bağışlamaz, heç vaxt onlarla ünsiyyətdə olmaz, münasibət qurmaz. Biz misal üçün yarışlarda olanda ermənilərlə nəyin ki salam verməkdə, ömür boyu olaraq nifrətdə, çox vaxt davalarımız da düşürdü onlarla. Elə olurdu ki, yeməkxanada gəlib, obşi stol olanda gəlib oturanda ya qovurdu onları, ya da durub o stoldan çıxırdı. Yəni, heç onlarla bir saniyə belə stolda otura bilmirdik. Yəni, istəyir 30 ilin olsun, 30 ilə yaxındır. 100 ildə keçsə onları bağışlamaq olmaz. İndi əti doğruyuruq. İnşallah torpaqlarımız alınsın. Tam şəkildə olaraq bütün işğal altında olan torpaqlarımız. Bu çəkilişi Kəlbəcərdə təkrarlayarıq. Orada Kəlbəcərin özündə pişirərik gözəl yeməklərdən. Sözün düzü bir dəfə olubdur, evdə elə məşğuldaşlarımı dəvət eləmişdim, aş pişirmişdim toyuq ətinə, onu çox sevirəm, ona görə də, yəni elə də çox yeməklər sözün düzü pişirə bilmirəm, çünki o qədər idmanda olmuşam ki, bu axır vaxtlar biraz örgənmişəm, axır vaxtlar idmandan biraz uzaqlaşmışdım zədələrimə görə, yəni evdə mamadan baxıb örgənmişəm. Çayda doğrudan da
çox çətinlik çəkirdi. Yeməkləri dəhşət idi. Yəni ilan qurbağa idi yeməkləri. Biz orada demək olar ilə ac qalırdıq. Supla belə sup yeyirdik, qıştəri. Ora çox adam özündən əhçad aparmış, biz onu bilmirdik birinci dəfə. Yəni ona görə bir dənə Kitayda biraz problem olub yemək barədə, amma başqa ölkələrdə normal. Elə belə də dəhşət bəyəndiyimiz yox. Ən gözəl mən bayaq da qeyd etdim, bizim ən gözəl kuxna Azərbaycan kuxnası Azərbaycan yeməklərdir. Amma normaldır, hər ölkənin özünə məxsus dadlı bəzi yeməklər var, bəzilərində sup dadlı olur, bəzilərində şirniyyətlə. Misal üçün, Türkiyədə şirniyyəti daha mən çox sevirəm, orada şirniyyət daha yaxşıdır. Ət yeməkləri xoşuma gəlmir. Yəni, ölkələrə baxır da fərqli-fərqli yeməklər olur. Mən ümumiyyətlə, yəni, əsas təbii yeməklərə üstünlük vermişəm doğrudan da. Yəni, idmanslar üçün çox önəmlidir təbii yeməklər. Əsas ətdir, yumurtadır, protein, yəni belə şeylər idmanslara çox önəmlidir. Yox, belə yeməklər niyə olmur ki? Misal üçün, biz həmişə evdə də çərpiş əti yeyirik, quzu əti yeyirik. Yəni, rayondan gətirirlər, hər bir şərait var. Yəni, bizdə əksəriyyəti düzdür, maqazin yeməklərinə üst tuturlar. Heç məsləhət görmürəm, onların heç bir xeyir, heç bir faydası yoxdur. Yəni, idmançı hər tərəfli doğrudan da nəticə vermək istəyirsə, hər bir şeyinə fikir verməlidir. Yatmağına, yeməyinə, yəni istirahətinə. Vaxt-vaxtında hər bir şey düzgün şəkildə olanda idmançıda nəticə vermək yəni daha da asandır. Sözünüz elə bayaq dediyim kimi elə də çox yaxşı bacarmıram. Yəni aş pişirə bilirəm toyuq ətinlə, çolpa pişirirəm. Bizdə də o da çox sevimli bir yeməkdir. Kənd çolpası kartoşka ilə. Və belə salatlar, nar salatı hazırlaya bilirəm, həm də çox sevirəm. Bu belə. Yəni elə də çox seçim bacarmıram. Yenə deyirəm, yəni idmanla bağlı heç bir yəni vaxtımız olmurdu. Biz ancaq təlimlərdə, yarışlarda, heç evdə 2-3 gün biz vaxt tapmırdıq. İndi biraz vaxt var deyəm, amma pişirəndə arada kömək edirəm, arada özüm də öyrənirəm. Ona görə bəzi şeyləri bu aralar öyrənmişəm. Zülfiyə Hüseynova çox yaxşı bacarıqlıdır, çox qəşəng yeməklər hazırlayır, yəqin tanıyırsınız. Sonra judoçulardan Afaq Sultanova da var, o da paralimpiya üzrə olimpiya çempionudur. O da normal, yəni çox profesional deyil, amma yəni bəzi qəşəng yeməklər hazırlaya bilir, şirniyyətlər hazırlaya bilir. Yəni bu qədər. Sözünüzü həmi çəkisi alırıq, mən həmişə çəkisəm, yəni əksəriyyət idmançıların əksəriyyəti çəkisi alır. Heç yarış günü normal, yəni həmi çox yemək olmaz yarışa çıxırsan, həmi çəki salandan sonra insanın iştahı da olmur. Siz deməli həm stres, həm həyəcan. Ən çox biz sistemlərdən, həkimlər bizə sistemlər vurur, yəni sistemlərlə bərpa oluruq da, onda tez özümüzə gəlirik. Belə də elə yarış qabağı ilə bir həftə 10 gün qabaq çəki salırıq, çox az qidalanırıq, əsas faydalı yeməklərdən. Ətdir, dediyim ki, bayaq yumurtadır, ikradır, balıqdır, toyuq ətidir. O belə şeylərdən ən çox da çəkiyə görə yeməyi azalırıq. Həm biraz güc gedir, sözümüzdə enerji gedir, amma məcburuq da çəki. Həmişə mən 4 kilo çəki salmışam. Elə, yəni sistemlərlə, sistemlər bizi biraz özümüzə gətirir. Almaq problem deyil idmanslarda, sadəcə bu idmansının bir işidir, o bütün digər idmanslarda istəyir oğlanlar, istəyir qadınlar, başqa xarici ölkə hamısı çəkisi alır, yəni biz hamısından məlumatımız var. İstər-istəməz 3 kilo, 4 kilo, ən azı 2 kilo artıq olur, o çəkini də yarış qabağı salmalıyıq, çünki tərəzidə 50 qram da artıq olsa buraxmırlar, az ola bilər, çox ola bilməz. Amma sıravi qadınlara, çəkisi almaq istəyənlərə, valla, idmançı ilə onların orqanizmi tam fərqlidir. Yəni, onlar idmançılar qədər o qədər naqruskanı da götürə bilməzlər. Yeməklərini azaltsınlar. Onlara məsləhət olur ki, idman eləsinlər, yeməyi azaltsınlar, çörəyə az, axşamlar yeməsinlər. Yəni, niyə fərqlidir? Çünki idmançı yeməsə, biz o enerji itirir, yaxı, gücümüz olmaz. İdmançı yeməlidir. Amma adi qadınlara o qədər enerji itirmirlər, axı, onlar az yeməlidirlər.
Deməli, mən ümumiyyətlə arzum olub özümün şəxsi idmanca alınmasın sözünüzü. İndi də doğrudan da bax, Kəlbəcər alınsa inşallah alınacaq, yəni inanırıq. Alınandan sonra mən istəyərəm ki, elə idman zalını Kəlbəcərdə olsun da. Yəni doğrudan da oranın, orada idmançılar da çox güclü olar, oranın havası, oranın suyu. Yəni arzulayaram ki, idman zalım Kəlbəcərdə olsun, Kəlbəcərdə tikilsin, orada məşq etim. Sözüncə çox elə pis təsir elədi, idmançılara bax ki, pis təsir. Çünki idmançılar məşq eləməyəndə formadan tez düşürlər. Yəni, hər yer bağlıydı, o mümkün deyildi aktiv keçirəsən. Elə evdə nə bacarırdıq, evdə məşq edirdik, o da alınmır da, yəni zalla ev alınır belə. Yəni, bu il olimpiyadada təxirə salındı bildiyimiz kimi bütün yarışlar. Ümumiyyətlə, bu il heç bir yarış olmadı, gələn deyirlər olacaq. Yeməyimiz artıq bişmək üzrədir, az qalıb bir 10-15 dəqiqə hazır olacaq. Yeməyi deməli, bayaq da qeyd etdim, bizdə çox sevirlər bu çəp şərtini. Yəni, qonaqlar, əziz qonaqlarımız gələndə də çəp şərti, bayaq dediyim üçün kətə pişirir. Bayaq dediyim ki, kətəni göy kətəsidir, qırpığımla, cincilimlə pişir. Və o pişəndən sonra onun elə arasında nehrə yağı qoyuruq. O yağ əriyir, qarışır göyə, çox dadlı bir yəni, şey olur. Mamamdan öyrənmişəm, evdə mamam tez-tez pişirir. Dedim, qoy örgəni. Mən də özüm də çox sevirəm çəpişətini. Həm də çəpişəti çox xeyirlidir. Çəpişin südü, əti. Həkimlər də həmişə məsləhət görür ki, çəpişətindən daha çox istifadə edin. Olub da, onlar çox bəyəniblər. Heç bir dənə, yəni, tanış idmançılar da var, türklər, ruslar, nəmi tanıdıqlarımız, xarici ölkələrin tanıdığımız qızlar. Deyirsin, yeməklər çox dadlıdır. Özüncə, yəni, yeməyə aparmaq da biraz çətin məsələ idi. Yol, 5, onsuz da bizim idman paltalarımız o qədər çox olurdu ki, ancaq Kitayda olsun bizim yemək problemimiz, Kitaya gedəndə aparırsa, belə yox. Ən sevdiyim ölkə Yaponiya olubdu, Almanya, Danimarka, Portugaliya, bu ölkələri çox sevmişəm. Həm təmizliyinə, həm gözəlliyi çox sevmişəm. Hə, elə onu deyəcəkdim. Amerika olub sözüncü. Çünki judo elə bil orada çox inkişaf eləməyib məncə. Başqa digər idman növləri inkişaf eləyib də judo yarışları orada çox az keçirilib, çox demək olar. Yəni orada heç vaxt mən judo yarışında olmamışam. Bir-iki dəfə olubdur, düzdür, bizim idmançılar gedib. Yəni orada yarışlar çox az keçirildiyindən bir dənə Amerikada olmamışam. Başqa digər ölkələrin hamısında dəfələrlə yəni. Hə, sözüncü. Mən dizimdən, yəni dizim travma olduğuna görə biraz uzaqlaşmışdım. İndi bu yaxınlarda başlamışdım məşqlərə. Yəni gördüm ki, elə də çox zəifləməmişəm, yəni formadayam, pis deyiləm. İslam oyunlarını yenə güləşmək istəyirdim sözüm düzü. Bu da bu il olmalıdır, o da pandemiyaya görə təxirə salındı. Yəni hələ ki, məşq eləyirəm, yəni özümü yaxşı hiss eləsəm, formada olsam yarışları güləşmək istəyirəm. Bir də təklif olunmuşdu ki, qadınların baş məhdisinin köməkçisi bizdə federasiyada. Düz təklif olunan vaxtı mən imtina eləmişdim, həmin vaxtı hazır deyildim, biraz mənə biraz yorğunçuluq. Amma indi istəyərəm, yəni növbəti planlarım istəyərəm, həmin baş məhdisinin köməkçisi işləyim, həmin iqraş trener kimi demək, həmin güləşmək də istəyirəm, yəni bizim çox mani olmasa, formaya yaxşı düşsəm, biraz güləşərəm, yəni planımda var. Çox gözəldir, valla, nə bilim, yəni çox sağ olun, hamınıza təşəkkür edirəm. Yəni, idmançılarla doğrudan da maraqlanırsınız, idmançıları yaddan çıxartmışsınız. İnşallah dediyim kimi, arzu edirəm, Kəlbəcərdə yenə bu verilişi orada yeni, təzdən çəkiliş eləyərik, orada yemək pişirərik Kəlbəcərin dadlı yeməklərində. Arzu edirəm ki, işğal olunmuş torpaqlarımız tezliklə azad olunsun. Cənab Prezidentimizə çox təşəkkür edirəm ki, bizi bu yəni bizə bu qürur verici hissləri yaşatdı. Çox doğrudan da qürur verici hisslərdir. Axır ki, bu 30 ilə yaxın həsrət demək olar sona çatır. İnşallah Qarabağa qovuşacağıq. Ən gözəl yəni rayonlarımızdır, ən gözəl yerlərimizdir.
Yani neçə ildə o yerlere həsr etdik. İnşallah Allah'ın köməkliyinlə. Yani tezliklə yani Qarabağ bayramını istəyirəm eləyək ki, artıq torpaqlarımız işğal olunubdu. Çox sağ olsunlar. Əskərlərimiz də Allah qorusun. Tezliklə bu müharibə bitsin. Yani qələbə səslənsin. Yeməyimiz hazırdır, nuş olsun. Zövqə görə kim istəyir, sarımsaq qatıqla da yiyə bilər.